Aprelin 23-də Amerika Birləşmiş Ştatları Senatının Xarici Əlaqələr Komitəsi aparatının baş eksperti Hana Tobur, Amerika Birləşmiş Ştatları Fövqəladə və Səlahiyyətli Səfiri Kristina Kuyinin müşayiəti ilə erməni soyqırımı memorialını ziyarət edib. Bəs belə bir addıma ehtiyac varmı? Ümumiyyətlə, Amerika Birləşmiş Ştatları Senatının Xarici Əlaqələr Komitəsi aparatının baş ekspertinin saxta memorialını ziyarət etməkdə məqsədi nədir? Mövzu ilə bağlı siyasi şərhçi Turan İsmailov Bakı xəbər açıqlamasında qeyd edib ki, bu gün Amerika Birləşmiş Ştatları da daxil olmaqla qərbdə xoşa gəlməyən mənzərə müşahidə olunur. Bunun da səbəbi siyasət, tarix, coğrafiya anlayışı olmayan şəxslərin hələ də vəzifədə olması ilə bağlıdır. Təbii ki, bu şəxslər də saxta təbliğatla məşğul olur. Məlumat üçün deyim ki, Amerika Senatının Nümayəndələr Palatasında təmsil olunan bir çox siyasətçi Amerikadakı erməni diaspor təşkilatının təsiri altındadır. Onlar ədalət hissini itirərək tarixə və reallığa başqa formada qiymət verməyə çalışırlar. Türkiyə bu günə qədər əlindəki arxiv sənədlərini açmağa hazır olduğunu dəfələrlə bəyan etsə də, bu ölkəni soyqırımda ittiham edirlər. Ümumiyyətlə, bu ölkələr üzlüyü qəbul etmək istəmirlər. Onlar Ermənistanın vəhşiliklərini görməzdən gəlirlər. 20-ci əsrdə Azərbaycan ərazilərində törədilən soyqırım və qətillərə görə Ermənistana heç bir reaksiya verilməyib. Ermənilərin Azərbaycan torpaqlarında törətdiyi vandallıqdan söhbət düşəndə bu ölkələr susmağa üstünlük verirlər. Buna baxmayaraq Amerika Birləşmiş Ştatları Senatı Ermənistanı saxta soyqırıma görə ziyarət edir. Bu da onların iç üzünü və əsl simasını göstərir.